Ermənistanın baş naziri Nikol Paşinyanın ölkə konstitusiyasında dəyişiklik etməyə hazırlaşması düşmən ölkədə bir mənalı qarşılanmır. Belə ki, politoloq Yevgen Akopyana görə Paşinyanı narahat edən Ermənistan konstitusiyasında Qarabağla bağlı bəzi müddəalardır. Bir sözlə, hakimiyyət Qarabağdan bir dəfəlik imtina etmək üçün konstitusiyada da dəyişiklik etməyə tələsir. Parlamentin Ermənistan fraksiyasından olan deputat Kristin Vardanyan isə hesab edir ki, ölkənin hazırki konstitusiyası Paşinyana problem yaradır. Ermənistan konstitusiyasının preambulasında Qarabağ Ermənistanla birləşmək hüququnu tanıyan bənd yer alır. Konstitusiyanın erməni soyqırımının beynəlxalq səviyyədə tanınmasını dəstəkləyən 11-ci bəndi də problemli hesab olunur. Bundan əlavə, əgər dəyişiklik baş verərsə, 18-ci maddədə aradan qaldırılacaq. Hansı ki, orada erməni apostol kilsəsinin erməni xalqının mənəvi həyatında unikal missiyası adlı bənd yer alır. Daha bir problem isə Ermənistan Respublikasının rəmzləri ilə bağlı Konstitusiyadakı 21-ci maddədir. Həmin maddəyə əsasən Türkiyə ərazisində yerləşən Ağrı dağı Ermənistan Respublikasının dövlət gerbində əks olunub. Ekspertlər hesab edirlər ki, ermənilərin milli simvol hesab etdikləri Ağrı dağı da Ermənistanın gerbindən silinəcək.